Salam, xoş gördük sizləri. Kanalıma xoş gəlmisiniz. Bugün sizinlə ümumdaxili məhsul və ümummilli məhsula aid məsələ həllərinə baxacağıq. Əvvəlcə məsələlərimizi ekrana paylaşaq. Aha. Ümumdaxili məhsul və ümummilli məhsulun nə olduğunu xatırlayaq. Ümumdaxili məhsul, ÜDM yəni, ölkədə istehsal olunan yerli şirkətlərin istehsal etdiyi məhsulların həcmi ilə ölkədə istehsal olunan xarici şirkətlərin istehsal etdiyi məhsulun həcminin dəyərinə bərabərdir. Ümumdaxili məhsul. Ümummilli məhsul isə ölkədə istehsal olunan yerli şirkətlərin istehsal etdiyi məhsul plus ölkəyə məxsus xaricdə istehsal olunan yerli şirkətlərin istehsal etdiyi məhsulun həcminin dəyəri bizə verir ümummilli məhsulu. İndi şərtlərə baxaq və bu düsturlardan istifadə edək. Deməli, deyir ölkənin ümumdaxili məhsulun həcmi 8 milyon ABŞ dollardır. Şərti olduğu kimi yerinə qoyaq. 8 milyon. Ödəyim. Ümummilli məhsulun həcmi isə 3,5 milyon ABŞ dollardır. Ümummilli məhsulun da üzərinə gətirdiyi 3,5 milyonu qoyduq. ABŞ dollardır. Bu dövlətin ölkə xaricindəki məhsulu, bu dövlətə məxsusdur, yəni xaricdə yerləşən şirkət. Ümummilli məhsuldakı xaricdə yerləşən yerli şirkətlər deyir. Həcmi 1,5 milyon ABŞ dollardır. Ölkəyə məxsus xaricdə yerləşən ölkə xaricindəki məhsulların həcmi 1,5 milyon dollar olduğunu bilib, ümumdaxili məhsulda xarici şirkətlərin payını hesab edin. Axırda bizə bunu istəyir tapaq. İndi baxaq, nəyə tapa bilərik? Plus ölkədəki yerli şirkətlər. Bu düsturda tapa bilərik də ölkədəki yerli şirkətləri. Buradan da ölkədəki yerli şirkətlər bərabər olar. 3,5-dən 1,5 milyonu çıxsa, eləyər 2 milyon. Eyni hərf ümumdaxili məhsulda da var axı. Gətirib 2 milyonu yerinə qoyuruq. Plus ölkədəki xarici şirkətlər. Bu da bərabər eləyir. 8-dən də 2 milyonu çıxarıq. Ölkədəki xarici şirkətlər 6 milyon ABŞ dollarına bərabər imiş. Ümumdaxili məhsuldakı xarici şirkətlərin payı. İnşallah ki, aydın oldu sizə. Buna aid bir məsələ sərbəst şəkildə verirəm. Həll edərsiniz. Kommentlərdə isə cavabını qeyd edərsiniz. Skrin edib baxarsınız məsələyə. Növbəti məsələ izahına keçirik. Yenidən düsturumuzu qeyd edək. Təkrar nə qədər qeyd eləsək, o qədər yadda qalacaq. ÜDM, yəni ümumdaxili məhsul nəyə bərabər idi? Siz də mənimlə birgə qeyd edin. Ümumdaxili məhsul ölkədə istehsal olunan yerli şirkətlər plus ölkədə istehsal olunan xarici şirkətlərin istehsal etdiyi məhsulların həcminin dəyərinə bərabərdir. Bəs ümummilli məhsul nə idi? Ümummilli məhsul ölkəyə məxsus, ölkədə yerləşən yerli şirkətlərin istehsal etdiyi məhsul plus ölkəyə məxsus xaricdə istehsal olunan yerli şirkətlərin istehsal etdiyi məhsulun həcminin dəyərinə. İndi şərtləri yerinə qoyaq. Deyir ki, ümummilli məhsulun ölkə xaricindəki payı ümumdaxili məhsulun 5% qədərdir. Ümummilli məhsul 100 milyard dollardır. Ümummilli məhsulun üzərinə qoyduq 100 milyard dollar. Bərabərdir. Bir saniyə, burada şərtləri mavirə ilə qeyd edək. Bu zaman düsturdan ayrılır ona görə. Aha. Ümummilli məhsulun dəyəri 100 milyard dollar. Bərabərdir. Sonra ümumdaxili məhsulun dəyərini verib bizə 140 milyard dollar. ÜDM-in üzərinə də 140 milyard dollar yazırıq. Xarici şirkətlərin ümumdaxili məhsuldakı payını müəyyən edin. Xarici şirkətlər, ölkədə istehsal olunan xarici şirkətlər ümumdaxili məhsuldakı payı x-ni istəyir bizdən. Deməli, sonra əvvəldə də bir şərtimiz qaldı, qeyd eləmədik. Ümummilli məhsulun ölkə xaricindəki payı, yəni xaricdəki yerli şirkətlərdən söhbət gedir. Ölkə xaricindəki payı ümumdaxili məhsulun 5% qədərdir. 5%-ni tapanda nə edirik? Ümumdaxili məhsul bilirik 140 milyard dollardır. 140-ı vuracağıq 5-ə, böləcəyik 100-ə faizi tapanda. Buradan da alarıq ki, xaricdəki yerli şirkətlərin payı deməli 7,2 bunu böləndə 7,2 milyard dollar eləyər. Daha doğrusu 7 milyard tam bölünür. Rəqəmi səhv hesabladım. Deməli, 700 eləyir bu. Buradan da 7 milyard.
Deməli, xaricdəki yerli şirkətlərin payı 7 milyard dollardır. İndi bu hissəni kəsə bilərik də buradan. Hardan alındığını izah eləmək üçün qeyd edirdim. Ümumdaxili məhsulun 5% bizə verdi 7 milyard dollar. Qeyd edirik, xaricdəki yerli şirkətlər 7 milyard imiş. Plus, ölkədəki yerli şirkətləri bu düsturdan tapa bilərik də. 100-dən çıxarıq 7-ni, bizə verər ölkədəki yerli şirkətlər 93 milyard dollar. Aydındır mı bura kimi? Daha sonra 93 milyard dollar deyilmi? ÖY hərfi burada da var. Gətirib 93-ü qoyuruq yerinə. Plus ölkədəki xarici şirkətlər. Buradan da alarıq ki, ölkədəki xarici şirkətləri tapmaq üçün 140-dan çıxarıq 93-ü, o da bizə verər 47 milyard ABŞ dolları. Milyard ABŞ dolları. Bu da bizə ÖX-nın cavabıdır. Yəni, ümumdaxili məhsulda xarici şirkətlərin payı 47 milyard ABŞ dolları. İnşallah ki, aydın oldu hər kəsə. Növbəti slaydımız eyni bu məsələyə aid idi. Ona görə bunu da sərbəst şəkildə sizə verirəm. 5 nömrəli məsələnin də cavabını qeyd edərsiniz kommentlərdə. Növbətiyə baxaq. Yenidən düsturumuzu qeyd edək. Təkrar. ÜDM bərabərdir. Ölkədə istehsal olunan yerli şirkətlər plus ölkədə istehsal olunan xarici şirkətlərin istehsal etdiyi məhsulların həcminin dəyərini. Ümummilli məhsul bərabərdir. Ölkədə istehsal olunan yerli şirkətlər plus xaricdə istehsal olunan yerli şirkətlərin istehsal etdiyi məhsulların həcminin dəyərinə. Deməli, burada baxaq nə deyir şərtdə. Mavi rəngi keçirdək qələmimizi. Deyir, ölkənin ümumdaxili məhsulunun dəyərinin 20% xarici şirkətlərin payına düşür. Ölkə şirkətlərinin xaricdə yaratdığı dəyər, ölkə şirkətlərinin, yəni ölkəyə məxsus yerli şirkətlərin xaricdə yaratdığı dəyər 120 milyard dollardır. Bu, ümummilli məhsulun 37,5%-ni təşkil edir. Yəni 120 milyard dollar, 37,5%-dir. Ümummilli məhsulda tam olmalıdır. İkisinin cəmi 100% verir bizə. Burada faizdə qeyd eləyək. Ona görə biz də tapmalıyıq. Ümummilli məhsul tapanda ümummilli məhsulu 100%-ə bərabər eləməliyik. Tənasübdən də həll eləyəndə ümummilli məhsulun dəyərini tapacağıq deməli. 320 milyard dollar. Ümummilli məhsulun həcmini bu tənasübdən taparıq. Çarpaz şəkildə vurarıq. Taparıq ki, 320 milyard dollardır. Qeyd elədik. Əgər bu ümummilli məhsul 320-dirsə, bərabərdir. Ölkədəki yerli şirkətlərin istehsal etdiyi məhsulun cəmi ilə 120-nin cəminə. Onda da ölkədəki yerli şirkətlərin istehsal etdiyi məhsulun dəyəri nə qədər olacaq? 320-dən çıxarıq 120-ni, yerdə qalar 200 milyard dollar. Eyni hərf ümumdaxili məhsulun düsturunda da var axı. Gətiririk ölkədəki yerli şirkətlərin cavabını yerləşdiririk bura. Daha sonra şərtdə nə isə qeyd eləməmişdik. Aha, ilk cümləni. Deyir, ölkənin ümumdaxili məhsulunun dəyəri, yəni bu ÜDM-in dəyəri, ümumdaxili məhsulun dəyərinin 20%-i xarici şirkətlərin payına düşür. Yəni, buradakı xarici şirkətlər 20% təşkil edir. Ümumdaxili məhsulun dəyəri 100%-dir. Bunun 20%-i xarici şirkətlərin payına düşür. Onda ölkədəki yerli şirkətlərin faizi nə qədər olar? 80%. Tam 100% verməlidir axı bizə ona görə. Biz də ölkədəki yerli şirkətlərin cavabını bilirik. Bilirik ki, 200 milyard dollardır və buradan da tapdıq ki, 200 milyard dollar bizə 80%-ə bərabərdir. Bizdən də ölkənin ümumdaxili məhsulunun dəyərini hesablamağı istəyir. Ümumdaxili məhsulda 100% olmalıdır. Yazırıq ki, 200 milyard 80%-dirsə, bəs ÜDM, yəni ÜDM-də 100% olar. Bu tənasübdən də çarpaz şəkildə vurub bölsək, alarıq ki, 200-ü 100-ə vurub 80-ə bölərik. Buradan da alarıq ki, ümumdaxili məhsulun həcmi 250 milyard dollar imiş. 250 milyard dollar. İnşallah ki, aydın oldu bu məsələdə sizə. Keçək növbəti məsələ tipinə.
Aha, bu məsələyə də baxaq. Deyir ki, ölkədə ümumdaxili məhsulun həcmi 40 milyard manatdır. ÜDM 40 milyarddır. Növbəti il üçün, yəni 1 il ərzində artımı nəzərdə tutulur. Əgər bir neçə il desəydi, illərin sayına böləcəkdik. Amma növbəti il üçün istəyir. Yəni 1 il. Növbəti 1 il üçün ümumdaxili məhsulun həcmi artaraq 42 milyard dollara çatdı. 42 milyard manata. Bu zaman işsizliyin səviyyəsi neçə faiz aşağı düşər? Bunu tapmalıyıq. Neçə milyard artımı olub? Əvvəl 40 milyard idi, 40 milyard idi. 40 milyard hər zaman ilk faizimizi 100% götürürük. 40 milyardımız 100% olub. Bəs 42 milyard dəyərimiz olanda neçə faiz olub? Ona da yazırıq x faiz. Buradan da 42 milyardı 100-ə vurub 40-a bölsək, yəni qarşılıqlı çarpaz bölsək, 42-ni vursaq 100-ə, bölsək 40 milyarda. Buradan da alarıq ki, 105%. Yəni, əvvəl ölkədəki faiz 100% idi. Sonra 5% artım oldu. 5% artım oldu. Və oldu 105%. Artımımız nə qədərdir? Ona baxırıq. Artımımız 5%-dir. Bizdə də deyir ki, ümumdaxili məhsulun 2,5% artması işsizliyin səviyyəsini 1% aşağı düşürdü. 2,5% artarsa ümumdaxili məhsul 1% işsizlik aşağı düşər. Bəs ümumdaxili məhsul 5% artarsa işsizlik neçə faiz aşağı düşər? X faiz. Buradan da 5-ə 2,5-ə bölərik. Alarıq ki, 2% işsizliyin səviyyəsi aşağı düşər. İnşallah ki, aydın oldu bu məsələdə sizə. Oldu, görüşərik. Növbəti məsələ izahlarında inşallah sizləri gözləyirəm. Kommentlərinizi.